Ölkənizdə neden Milli Şura ve AXCP'ni işıqlandırırsınız? Milletimin müxalif fikirli intellekti səviyyəsi AXCP ve Milli Şura ile bitmir. Gələcəyin aktivistinə çevrilirsiniz ve bu barədə danışın. Eğer danışmazsa da deyim, millet görsün bunu kusamınız. Əvəz Bey, bu yox, burada bir başka bir detal da var, doğru deyirsiniz. O Milli Şura ilə falanla bağlı hissəyə mən bir aydınlıq gətirdim. Yəni orada həm özümün simpatiyam var. Yeri gəlmişəm, axı hamı bilməli ki, mən də Milli Şuranın üzvüyəm. Milli Şuranın üzvlərindən biri də mənəm. Ama bu məsələ o deyil. Mənim hər halda jurnalist tərəfim özünü daha çox basır. Belə hesab edirəm. Gələcəyin az TV-sinə çevrilmək kimi məsələ. O gələcəyi biz bir dövr keçmişdə sübut elədik ki, elə bir şey bizdən olmaz. Yəni biz keçmişin az TV-si olmadıqsa, gələcəyin də az TV-si olmayacaq inşallah. Osman Kazımov bir maraqlı sual ünvanlayıb. Salam deyim, salam deyirəm, amma keçmişini unutmasın. Keçmiş özü böyük bir sualdır hər bir insanın həyatında. Osman Bey'lə tələbə yoldaşıyam. Yəni paralel oxumuşuq universitetdə. Osman Bey, səhv eləmirəm, sən məndən bir il əvvəl universiteti bitirib hüquq fakültəsində oxuyurdu. Osman Bey'lə tanışlıq dövrümdən indiyə qədər ki, bütün keçmişimi və Osman Bey'lə ortaq deməli bölüşdüyümüz zamanları çox böyük şərəf hissi ilə xatırlayıram. Osman Bey mənim vəkilim olub, mən həbs olunanda. Və səhv eləmirəmsə, bir mənalı şəkildə mən olub, özü də etiraf edib ki, mənə görə olub. Və mənim vəkilim olduğu müddətdə də ona qarşı xüsusi təhdidlər olub Osman Bey'e qarşı. Yəqin nə zamansa soruşsanız, detalları da deyər. Yox, mən Osman Bey'in sualına görə deyil, amma ümumiyyətlə yaddaşım çox möhkəmdir, keçmişi də unutmuram. Və o keçmiş ilə mənimlə bağlıdırsa, mənim yaxın dostlarımla bağlıdırsa, bu qürurlanası bir tarixdir və həmin tarixi niyə unutmalıyam ki? Deməli, təqdir edici suallar var. Ələsgər, ələsgər deyil. Allah köməyiniz olsun. Çoxdan gözləyirdim, gəlmək sahidi. Gülağa Əliyev deyir, yazır. Əvvəlcə Qənimət bəyə bu şərəfli və mürəkkəb yolda uğurlar arzu edirəm. Qənimət bəyə tövsiyəm odur ki, Azərbaycanda xəstəliklər törədən ərzaqların kimlər tərəfindən ölkəyə gətirilməsi və həmçinin dərman mafiyasının fəaliyyətini həmişə gündəmdə saxlasın. Həbi, bu məsələləri mən hesab edirəm ki, açığı biz davamlı diqqət yetiririk. Elçin Rüstəmli deyir, bunu necə bacardınız bəy, mən bu uğuru. Cavanşir Ayev yazır, Qənimət bəyi salamlayıram, qətiyyətli dönməz mövqeyinə görə alqışlayıram. Arif Məmmədov hörmətli səfir yazır ki, iki intellekt birlikdə düşünürəm ki, çox maraqlı olacaq. Cəfər Azəri yazır, eşq olsun, vətən üçün canından keçməyə hazır olub, lakin müəyyən səbəblərdən vətən həsəri ilə yaşayan müqavimətin önündə gedənlərinə. Nəsimi Şərəf Xanlı yazıb, bizim tanınmış jurnalistlərdəndir. Təbii, Nəsim Bey. Qənimət Bey, dostlarla harada otura bilərik ki, duranda deyək, Qənimət Bey gəlib verəcək hesabı yəqin deyək. Abi, istədiyiniz yerdə oturun, mən adımı verin, problem yoxdur. Lakin yer tapdığı o binəva nə qədər gözləsin? Qısası, nə vaxt gəlirsən, nə vaxt qayıdırsan? Qayıtmaq zamanı gələndə qayıtacaq. Amma Nəsim bəy hələlik bir yer tapsın, otursun, mən gəlirəm. Nazim Həsənli, Qənimət bəy sual verin ki, həddindən artıq təşəkkür edirəm. O bir vaxtında o hər vaxt ölkəsi üçün görə biləcəyi işləri görür. Siz bu ölkədə yaşayanlar üçün bir nəfəslik yaratmışsınız TV açmaqla. Təşəkkürlər. Əvəz bəy, bir şey xahiş edeyim də, bu təşəkkürləri bəlkə istəməyin. Yox, deyirdim artıq, qutardı. Qutarsa, bir neçə adamlar var idi ki,
onların da müəyyən dərəcədə var idi. Sadəcə biraz ekspromt oldu bu iş. Mən Frankfurt'da yazdım gecə, ondan sonra gəldik. Hə, təbii, ondan sonra təbii. Biraz hazırlaşmağa da o qədər vaxtımız olmadı. İndi biz arxasından bir daha maraqlı mövzular var. Mən təqdir edici sualları ona görə verdim ki, o tənqid edici suallar əsəbləşməyəsizsə. Deməli, bir Abil Məhərrəmovla bağlı mən ilk dəfə idi bu müsahibədə, bu Qaynar Qazanın Qənimət Zahidov bölümündə deməli, bir maraqlı bir problemlə qarşılaşdım. Sanki bir mənbə, bir mərkəz bir sualı bəlkə 10 dəfə, bəlkə 15 adam, yəni paylaşımlar da var idi, oralarda da var idi. Mən yalnız öz profilimdən götürdüm. Abil Məhərrəmovla bağlı bir sual oxuyuram, amma digər hamı o sualları bu və digər formada qadın adından, oğlan adından müəyyən profillər veriblər. Ağa Abdullaoğlu soruşur ki, konkret sual verdim, konkret cavab istəyirəm. Azərbaycan saatında bir məhəllə bağlı 40 min rüşvətlə, rüşvət başlıqlı yazı dərc edildi. Sonra nə baş verdi? Məlum, nə baş verdiysə, məlum yazını Qənimət Bey 48 saat sonra da saytın bazasından sildi. Və bu adam həm yazır, həm də deyir ki, bu Qənimət Bey belə cavab verəcək, sonra elə cavab verəcək. Amma hər halda belə bir məsələ var. Abil Məhərrəmovla bağlı yazı sizdə silinib və sonra onu bərpa etməyibsiniz. Bu sualı Aysel Salmanlı da təkrar edib. Abil sevgisi hardan qaynaqlanır? Abillə bağlı xəbər yazıb, sonradan xəbər silməsinə səbəb nədir? Xəyal Kərimov da bunu təkrar edib. Vasif Sadıq Bəyli də bunu təkrar edib və həmin xəbərin linkini atıb. Rəşid Nazim də bunu təkrar edib. Yəni, xüsusi bir dəstə problem deyil. Mən tanışdı bu məsələ. Bu məsələ ilə bağlı. Bu məsələ nə məsələdir? Bu məsələ ilə bağlı, açığı Əvəz bəy, mən bu sualların təşkilatçısına ehtiyac duydum, bir izahat verdim. Təşkilatçısı var sualın? Hə, var. Bir gənc adamdır, özün siyasətçi hesab edir. Mən adama bir doğrudan ətraflı izahat verdim. Amma görünür, onu qane eləməyib. Bunun üstündən də bir müddət keçib. Bilirsiniz, bu hələ davam edir hardasa. Rəhmətli Məhəmməd Füzulinin bir sözü var. Deyir ki, pəhləvanlar badipalər səcridəndə hər tərəf tifil həm cövlan edir, amma ağacdan atı var. Yəqin təxminən mənasız başa düşdünüz. Hər kəs başa düşdü. Bilirsiniz, yəni mən bunu bəlkə də heç bu misalı bu sualların təşkilatına aid eləmirəm. Daha çox Abil Məhərrəmova aid eləyərdim ki, adamlarda belə bir şübhə var ki, Gəlməz Zahid Abil Məhərrəmovdan pul alıb yoxsa yox. Bu məsələnin başqa tərəfi. Yəni, maliyyə mənbələrindən biri Abil Məhərrəmov ola bilərmi, yoxsa yox. Bu məsələnin başqa tərəfi var. Abil Məhərrəmov Gəlməz Zahidə pul verərmi? Adamın neçə başı var? Verməz axı. Pul verməz. Bax, Abil Məhərrəmovun boğazına diri ilan salsan, deyər ki, bu ilan məni öldürsün, amma mən Gəlməz Zahidova pul vermərəm. Verməz də. Yəni, bu o qədər mənasız bir söhbətdir ki. Sonra da gördüm ki, bu adamlar normal bir şeyləri, adamlar deyəndə adam, mən bilmirəm, onların hamısı bir adamdır, yoxsa doğrudan da bir neçə adamdır. Gördüm, başa düşmür, daha əhəmiyyət verməməyə çalışdım. Məcbur oldum, axırda bugün Füzulidən bir stat gətirdim. Deməli, Cömert Qaya bir sual verib. Dəyərli Əvəz bəy, sizə təşəkkür edirəm. Yazdıqlarım sözbəsöz səslənsə sevinərəm. Mənə görə bu verilişdə mətbuatın az sayılı azman simalarından ikisi görüşəcək. Təşəkkürlər, sağ olsun. Gəlmir bəy, sizin verilişinizdə, Gəlmir bəy, sizin verilişinizdə görmək xoşdur. Deməli, mərhum Elçin Səlçukun Qənimət bəy həbs olunanda yazırdı. Qənimət bir eş yolcusudur. Onu yaxından tanıyanlardan biri kimi bunu bəyanlayıram. İnsan sufi irfan ədəbiyyatının yetərincə bilicilərindən biridir. Əgər qəniməti şərləyib tutmaqda israrlı olanlar varsa, bu
mümkündür ki, nəyinsə yaxşılığa doğru gedəcəyinə inam deyil. Beləcə iki sualım var. Birinci sualım, Kərimət bəy, sufi ədəbiyyatı haqqında bildiklərinizi nə vaxtsa bizlərlə bölüşmək istəyindəsiniz, yoxsa yox? Yazılar şəklində və yaxud Turan TV-nin efirində etmək olar bunu. Maraqlı sualdır. Maraqlı sualdır, xüsusilə o baxımdan ki, Elçini xatırlatdı. Elçin, Allah rəhmət eləsin, çox gözəl adam idi. Biraz sonra həyat onu həyatdan israfçılıq eləməyə məcbur elədi. Ona görə ömrün tez başa vurdu, Allah ona rəhmət eləsin, Allah günahlarını bağışlasın. Amma bəy, bilirsiniz, mən indi insanları niyə sufi ədəbiyyatı ilə tanış edeyim ki, insanlar gitsinlər, oxusunlar da onu. Sufi ədəbiyyatı, yəni bugün də əldə eləmək mümkündür. Mən onu improvizasiya edə bilərəm. Yəni bu bildiyimi bölüşməmək anlamına gəlmir. Sadəcə ilk növbədə dəvət edirəm ki, bəlkə də siz də oxuyasınız vaxt tapanda. Orada ziyanlı bir şey yoxdur. Çox mu araşdırıbsan bu sufi ədəbiyyatını? Mən axı indi sufizmin peşəkar araşdırması falan olmamışam ki, elə başımı aşağı salıb bir ucdan oxumuşam məsələn. Amma çox erkən oxumağa başlamışam. Etiraf edirəm ki, klassik ədəbiyyatla ümumiyyətlə mən 5-ci sinifdən başlayaraq maraqlanmağa başlamışam. Ta 5-ci sinifdən. Bizim zamanlarda biraz başqa cür idi orta məktəb şagirdlərinin qayğıları. Elə bir biraz daha böyük idi. Ya mən müqayisə edə bilmirəm. Daha çox oxuyurduq o vaxtlar. Hə, o vaxt daha çox oxuyurduq, amma bir şey də vardı, o vaxt Facebook falan yox idi axı. Instagram, Facebook. Mən, məsələn, Allah ölənlər üzrə rəhmət eləsin, rəhmətli dədəm çoban olub. İndi sən təsəvvür elə, o vaxtı internet olsaydı, o nə dərdi var ki, əlini bir telefon alıb, mal otara, oyun otara, Facebooklaşardı da. Ya vaxt da gedərdi. Həyat da o qədər yaxşı gedərdi. Amma yox idi o vaxtlar, belə sosial şəbəkələr falanlar olmuyor. Deməli, Cümət bəy, bir ikinci sualı soruşur ki, mərhum jurnalistlərdən, publisistlərdən kimi oxuyardı ən çox Qənimət bəy? Hə, bizim müasirlərimizdən mi? Hə. Valla, elə, nə bilim, elə hamısını oxumuşuq da. Yəni, birincisi, Azərbaycanda qətlə yetirilən jurnalistlər, publisistlər ona görə qətlə yetiriliblər ki, onların yazılarını hamı oxuyurdu. Hamı oxuyurduysa, deməli, biz də oxuyurduq, mən də oxuyurdum. Yoxsa belə xüsusi ictimai əhəmiyyəti olmayan adamları niyə öldürsünlər ki? Mərhum deyəndə bəlkə məqtul demək istəyib adam. Bir var mərhum öz əcəliyinə mərhum, mərhum yazıb. Amma mən hesab edirəm o məqtul demək istəyib. Çünki mərhum da ərəbçədir, məqtul da. Məqtul öldürülən deməkdir. Biri də bizim məşhur sufilərdən Hilazı var. Əlfə ilə sufun əl məqtul deyiblər. Qətl edilmiş filosof Şihabəddin Sührəvərdiyə. Şihabəddin Sührəvərdiyə. Cömert bəyin də yəqin məqtul demək istəyib, yəni öldürülən jurnalistlər və yazıçılardan. Onu da izahatı mən verdim. Rəşid Allahverdiyev maraqlı bir ifadə yazıb. İradəli insanlar həmişə qalib gəlib, amma bu xalq iradəsiz həyat dərsi keçirir. İndi bax da, indi bu Rəşid kimdir? Allahverdiyev. Rəşid Allahverdiyevin belə adına, familiyasına quzu kəsimi qurban olum. Amma bir adam öz fikrinin doğruluğunu əsaslandırmaq üçün... Bir xalq iradəsiz. Yox, adam öz fikrinin doğruluğunu əsaslandırmaq üçün niyə cümləni iki fərqli hissədən ibarət quraşdırır? Deyir ki, iradəli insanlar qalib gəlir, amma bizim xalq iradəsizdir. Bu nə deməkdir ki? Dağ-dağa rast gəlməz, dəmirisisi döyərlər. Elə şey olur. Yəni, iradəli insan qalib gəlir, amma bizim xalq iradəsizdir. Ya deyir ki, iradəli xalqlar qalib gəlirlər, bizim xalq iradəsizdir. Ya deyir ki, iradəli insanlar qalib gəlirsə, deməli, bizim çevrəmizdəki insanlar iradəsizdir. Belə demək daha olur olardı. Bu, redaktura xəstəliyi deyək ki, balaca. Adam həmişə elə oxuyur. Mirzə Sakitlə bağlı suallar var. Mən onu istədim, axıra saxlayam ki, sonda... Yox, siz oxuyarsınız, amma mən yəqin o sualları cavablandırmayacağım. Valla, Adil Fətullah Zadə deyir ki, Mirzə Sakit olan münasibətini bilmək istəyirəm.
Bu sualları yəqin cavablandırmayacağım. Çünki mən hesab edirəm ki, bunun ictimai əhəmiyyəti yoxdur. Yəni, bu məsələnin ictimai əhəmiyyəti yoxdur. Xəyyam Rəvan soruşur. O zaman deməli, Akif Nəcəfilinin, Vüqar Əlizadənin, Əmrah Vətənsevərin belə suallar var idi. Mirzə Sakitlə bağlıdır, məqamlar var idi. Xəyyam Rəvan deyir, Qənimət bəy bir oğul kimi anasını nə vaxt yad edib, onun qulluğunda duracaq, onun yolunu gözləyən və hər gün ağlayan anasından dəyərlidirmi onun apardığı mübarizə? Ritorik sualdır. Azərbaycanda övladı əlindən alınan, Azərbaycanda övlad həsrəti çəkən indi minlərlə adam var. Ana var. Yalnız Qənimət sahib deyil. Və yalnız mənim anam deyil. Minlərlə insanın anası ağlar qoyulub. Yüz minlərlə insanın anası ağlar qoyulub. Tək mənim anam deyil ki, mən yolumu gözləyən. Və həmin anası ağlar qoyulan, övlad həsrəti çəkən yüz minlərlə ananın həsrətinə, intizarına son qoymaq üçün başladılan bir mübarizənin dəyəri nədir? Anamızla müsahibəyə baxdınız. Hə, baxdım. Deyəsən ki, övrəlmişdir. Valla, mənə, bax Əvəz bəy, çoxlu sayda insanlar, yüzlərlə insanlar bəlkə də mənə yazdılar ki, biz baxdıq, kövrəldik, ağladıq. İndi söhbət mənə anamla gedirdi də, mən də baxanda təbii ki, hansı hissləri keçirdim. Hə. Nəsə, bu qürbətdə kövrəlməyək. Deməli, Əmrah Vətənsevər soruşur ki, Azərbaycan iqtidarına müxalifət etmək və Azərbaycan iqtidarını dəyişmək Avropa və Amerikadan mı keçir? İkincisi, Fətullah Gülənin son darbə girişimi haqqında nə deyə bilərsiniz? Ümumiyyətlə, Fətullah Gülənə münasibətiniz necədir? Üçüncüsü, Orta Doğuda baş verənlər, son Musul operasiyonu və İranın, Türkiyənin bu operasiyonda rolu haqqında düşüncələriniz nədir? Maraqlı suallardır. Dördüncüsü, liberal biri olaraq bir zamanlar narıncı köynəklərlə meydana çıxan biri olaraq necə oldu ki, siz kanalınızın adını Turan qoydunuz? Bu mənə qəribə yox, çox əcaib gəldi. Sonuncusu, Mirzə Sakitə şeir yazsaydınız, başlığını nə qoyardınız? Şeirlərin var mı? Hə, mən şeirlərim var, amma... Yox, hesab eləmirəm ki, o şeirlər, o qədər yaxşı şeirlər olsun ki, onu indi şeir yazan yüzlərlə adamın şeirinin böyrünə qoyasan. Adamda bir təvazökarlıq olmalı. Biraz da buraya yaxşı şeirdir. Çoluş yaxşı şeir yazan adamlar var. Onların şeirini oxumaq mən özümə də ləzzət edir. Amma bir halda ki, axırdan əvvələ doğru gedirik sualın. Orada çoxlu suallar var, bəy. Deməli, Azərbaycanda nə qədər adamın adı Turandır, çoxlu sayda Turan adlı adamlar var. Bunların hamısının ataları millətçi falandır ki, ya bunlara ad qoyanlar, ya ultra millətçidirlərmi, faşistlərmi. Turan sadəcə olaraq, məsələn, bizim leksikonumuza daxil olmuş, həm də mifologiyamızla bağlı, tariximizlə bağlı, mifoloji yaddaşımızla bağlı, eyni zamanda tarixi yaddaşımızla bağlı bir klişeydir və o qədər. Və o qədər, ondan o tərəfə deyil. Amma bizim mübarizəmizin məqsədi, amalı dəyişməyib. Bu, demokratiyadır. Bir də ki, indi lap tutaq ki, mən hətta belə deyim, virtual mənada xəyallarımda qurduğum Turanın demokratiyası uğrunda mübarizə aparıramsa, bunun nəyi pisdir ki? Bu da bir yaxşı göstəricidir. Hər halda bir dəyərdir ki, bizim yalnız Azərbaycanda deyil, Azərbaycanın da daxil olduğu, Azərbaycanı da əhatə edən böyük bir coğrafiyada demokratiyanın olmağı axı bizim həm də bir ölkə və xalq olaraq təhlükəsizliyimizin zəmanətidir. Baxın, Əvəz bəy, siz bu Avropaya gəldiniz. Burada sərhəd yoxdur. Sərhəd niyə yoxdur? Atalar sözü var, deyir, qonşu paxıl olmasa bağ çəpərinə inir ki. Heç çəpər də yox. Yəni, yoxdur da, indi çəpər, evlərin çəpəri yoxdur, üstəlik ölkələrin də heç çəpəri yoxdur. İndi biz o ərazidəki Azərbaycan yerləşir, orada da bu çəpərsiz ölkələr qurmaq uğrunda mübarizə aparırıqsa, bu millətçilik deyil, ultra millətçilik deyil, faşist baxışları deyil, elə demokrat baxışlarıdır. Ki indi qruplar hal-hazırda orada. Bəli. Burada müsahibəni götürdük Arif bəylə Fransada, Strasburgda. Getdik Almaniyada yemək yedik. Qayıtdıq. Sonra qayıtdıq, yenə Strasburga gəldik. Doğrudan
bunu 100 il əvvəl demək olardı mı? Mümkün. Yok. Bizim bayaq getdiyimiz yolu o tərəfə, bu tərəfə keçmək üçün bəlkə də 100 millərlə insan ölüb. Bəli, nə boyda qırğınlar olur, qanlar tökülür. Amma deməli onu etməmək olarmış, çox dəqiq bir şey. Hədə sonra da adamlar fikirləşir ki, bu müharibə aparır. Bəsində bunlar demokratiyadır ilə. Bəli, bunu eləyən demokratiyadır və onun uğrunda çalışmaq lazımdır. Bir, bayda bu məsələnin üzərində mən bir qədər də ləngiyim. Azərbaycanda da son zamanlar belə fikirlər səslənir ki, həşə bu demokratiya falan boş şeydir, bunlar nağıldır, bunlar Avropanın sırdığı bizə güya, sırdığı nələrsə. Amma niyə? Avropanın nəyinə lazımdır Azərbaycanda demokratiya var, yoxsa yoxdur. Biraz bərk götürəndə adam deyər ki, cəhənnəm olsun, gör olsun, canımız cəhənnəmə. Amma həmin bu Avropalılar o dəyərləri tətbiq eləyib, bu qədər rahat, təhlükəsiz, az, su, dəyər, ifah içində yaşayırlarsa, biz niyə belə eləməyək ki? Yəni, bizdən bu nə alacaq ki? Bunun demokratiyanın bizdən alacağı mafiyöz idarə etmə olacaq. Bu demokratiyanın bizdən alacağı, bizdən bizi imtina eləməyə məcbur edəcəyi korrupsiya olacaq. Beytulmal oğurluq olacaq ki, olmur. Yəni, buralarda onu eləmək olmur, çünki demokratiya var, şəffaflıq var. Deməli, bu yaxşı şeydir də. Deməli, biz onu götürüb özümüzə tətbiq eləməliyik. Amma orada bir şey də var, bu Fətullah Gülənzad məsələsi. Əvəz bəy, siz Türkiyədə oxumusunuz. Türkiyə cəmiyyətini çox yaşlanırsınız. Mən də elə xeyli müddət ki, ev gəlmişəm. Türkiyə cəmiyyətinin qüsurlarından biri nədir? Təşkilatlanmanın həm siyasi təşkilatlanmanın, həm ictimai təşkilatlanmaların məscidlərdən başlamağı. Bu çox yanlış bir şeydir. İnsanlar sivil məqsədlər üçün camilərin dışında təşkilatlanmalıdırlar. Çünki məscid insanın belə deyək də Allah'a ibadətinin bir yeridir. O vicdan məsələsidir, bir fərdi məsələdir. Və Türkiyədə o məscidlərdə təşkilatlanma elə fiziki mənada sadəcə baxılmamalıdır. Mən məsələn Türkiyədə Fətullah Gülən təhdir ki, Türkiyədə minlərlə Fətullah Gülən var. İndi bunun biraz pulu çoxdur. Belə də daha çox işləyib biraz. Hə, daha çox işləyib. Amma ta ki, biri də var ortalıqda gəzir, Cübbəli Hoca deyirlər, nə deyirlər. Mən bu adamlara baxanda, onların çıxışlarına baxanda, elə Fətullah Güləndə, o bislərində və doğrudan doğruya mən gülməyim gəlir. Gümün en kişi danışır. Bilin, mənasız şeyləri danışırlar və bir də baxırsan ki, bir məscid adam, orada 5-600 adam ağlayır. Mənə də çatmır, bunlar niyə ağlayırlar? Axı, o adam gülməli söz danışır, bu zamanı da ağlayır. Mən bu münasibətim doğrudan bunlara belədir, mən onu tuta bilmirəm, o notu. Bəyərarda sizi bəlkə bu nurçuluqla bağlı ora bağlama cəhdi var, çünki... Yox, Allah eləməsin, bəy, nurçuluğun indi mən niyə nurs olam ki, əgər imam Faiq bəyirsə, imam odursa, deməli, mən Fətullah Gülənə münasibətim pis olmalıdır ki, aya, bəyəm, mən Faiq Əmirlinin baş redaktoru Azərbaycan imamlığına yaramadım ki, sən mən texniki direktorumu, heç orta təhsil olmayan bir adamı götürdün, imam qoydun və mənə görmürsən bu boyda adamı. Ona görə mən bu məsələlərə görə ondan xoşum gəlməz. Bu hakimiyyətlə bağlı suallar var. Həsən Həsənov soruşur ki, Əlmət bəy bu hakimiyyətin devriləcəyinə inanır. Hansı səbir başına səfiyir? Ola bilər, o olsun, ola bilər. Hakimiyyətlə bağlı sual. Ola bilər. Yəni, bu hakimiyyətin devriləcəyinə inanır mı? Mən kəsinliklə inanıram ki, Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti özündə təpər tapıb bu diktaturanı rədd eləyəcək. Mən inanıram ki, Azərbaycan xalqının o potensialı var ki, Azərbaycanda demokratiyanın qurulması üçün təşkilatlansın və qalib gəlsin. Zahir Əməlov soruşur ki, Azərbaycan saatı elə-belə davam edəcək, ancaq ölkə rəhbərini və nazirləri bu qədər tənqid adamı yorur. Faciəni çox təkrarlayanda komediyaya oxşayır deyimi unudulmamalıdır. Müxalifətin bir araya gətirə bilməsələr də, bu verilişdə də qaynar qazan olmalı. Tam əks fikirli insanlar meydana gətirilməli, onlara da
danışmağa imkan yaradılmalıdır. Bütün bunlara Qənimət bəy necə baxır? Zahir bəy, səhv eləmirəmsə, jurnalistdir, elə mi? Deyəsən, o Lənkəran xəbərləri yoxsa? Cənub xəbərləri. Cənub xəbərləri qəzetinin baş redaktorudur, hörmətli həmkarımızdır və onun çox məntiqli sualı var. Məntiqli, yəni məsələyə toxunur. Amma mən doğrudan, həm də yeri gəlmişkən mənə bir məsələni vurğulamaqda yardım etdi. Azərbaycan Saadı müəllif proqramı olaraq qalır həftədə iki dəfə. Turan TV ilə bizim hər gün fərqli proqramlarımız olacaq. Və hər axşam indi də gedir orada. Fərqli proqramlar gedir. Yəni, Azərbaycan Saadı Turan TV-nin sadəcə bütün efirini, efir müddətini, efir məkanını zəbt edən bir şey deyil. Bu, var da ta ki, aynı isə hesabat vardır, öyle mi? İndiki Azərbaycan Saadının indiki statusu, bax, təxminən elə bir televiziya proqramıdır. Amma orada bir gəlmişsən, Zahir bəy niyə hazırlayıb göndərmir ki? Zahir bəy hazırlasın, laf deyək ki, həftədə birini olmasın, ayda iki dənə yaxşı proqram hazırlasın, göndərsin, biz də onu efirə verək və o nümunəni də eləmə cənubdan başlayaq da, cənub zonasında görək o fərqli fikirləri irəli sürən adamlar var mı? Yəni, biz deyirsən, ona hazırlıq da, yəni, hər cür fərqli fikirlər. Zahir bəy, indi Zahir Əmənov mənə deyəcəksə ki, mən bu materialı göndərirəm, Qənimət Zahid nə çarədir ki, onu verməsin. Zahir bəy dəyərli adamdır, mən ona çox böyük hörmətim var. Rahil Məmmədov soruşur ki, Qənimət bəyin bura gəlməsində nəsə problem var? O cənab harada yaşayır görəsən? Yox, harada yaşayır ona görə soruşuram ki, bura deyəndə o haranın nəzərdə tutur yəni? Azərbaycan deyil yəqin. Hə, yəqin orada yaşayır. Yox, bilmirəm. Əgər oranı, nəzərdə tutub deyirsə, mən oralı deyiləm ki, bir şey çıxır. Yəni, o deyir ki, mən oralı deyiləm. Yəni, o halda deyiləm, deyir. Amma bilmirəm, sizcə var mənim Azərbaycana gəlməyimdə problem? Yox, heç bir nə problem ola bilər ki. Yəni, sadəcə çıxıb gələ bilər. Demokratik ölkədir. Gələ bilərsiniz. Bizim siyasi məhbuslarımızın sayı olar 167-dir. Gələrəm. Əgər o siyahının böyüməsi ciddi şərtlərdən biridirsə, gələrəm. Ceyhun Mizərinin bir neçə sualı var, amma mən o sualın birini səsləndirəcəm, çünki o birilərini biraz etik bulmadım. O dünyada Həsən bəy Zərdabini görsəydi, nə deyərdi, ona nə deyərdi? Yəni, o dünyada deməyək, yəni birdən Həsən bəy Zərdabi ilə Strasburgda qarşılaşsaydınız, yuxuda görsəydiniz, nə deyərdiniz? Belə deyək. Nə bilim, valla belə suallar biraz belə mağnın suallardır. Necə, nə bilim, nə deyərdim? Otur söhbət eləyərdik. Həm də baxır, harada görüşdün. Bəlkə bir çay içməyə dəvət edədin adamı, oturdun, dərdin nasıl olur söhbət eləyək. Hər halda bəlkə adamın işi var, qaça-qaça gedirsən, salam verib ayrılırsan. Min dənə situasiya ola bilər də. Gördük, onun vaxtı nə qədər olacaq. Çəkişə gələcək, gəlməyəcək, nə bilim mən, müsahibə verəcək, verməyəcək. Fərqli situasiyalar var, amma bilmirəm, yəni belə suallar biraz belə çox prizmalı suallardır. Hə, bir sualla söhbətimizi yekunlaşdırmaq istəyirəm. Emil Salamoğlu soruşur ki, Qənimət bəy, ilk məhəbbətinizi necə xatırlarsınız? Bu da təxminən həmin qəbildən olan suallardır. Bəlkə, yox, belə sual qoyardı Evin bəy. Sonraki həyatınızda kim olmaq istəyərdiniz? Və yaxud sizcə bundan əvvəlki həyatda siz kim olmuşsunuz? Yox, bu o sual deyil. İlk məhəbbətiniz olubmu, necə xatırlarsınız? Bəlkə, qeyri ciddi sualdır suallar. Mənə də gəlir ki, Emin Salamoğlu sadəcə zarafat edəyib. Amma Ayanda xanım mənlə xahiş edər ki, o sualı sizə verim. O həm də Ayanda xanımın sualı. Bax, bir şey ki, bizim şəxsi məsələlərimizdir. Mən o burada niyə danışmalıyam? Mənasız sualdır, yəni hesab edəmirəm ki. Ya, hesab edirəm ki, bu bir məsələn, belə deyək də, şov biznes sahəsində ixtisaslaşmış bir jurnalistin bir ulduza verəcəyi sual. Yox, çox maraqlı bir sualdır. Mənə doğrudan belə cavabdan çəkinməyimiz mənə maraqlandırdı. Mən də olub. Yəni, necə sizdə olmuyub ilk məhəbbət? Bəy, valla, mən bunu ciddi sual saymıram. Yox, mən ciddi. Ciddi sual deyil.
Çox təşəkkür edirəm. Mən də çox mənalı müsahibə verdiniz. Bircə qeyri-qeyri səmimi sual, sonuncu sual oldu. Təşəkkür.